Ermənistan Xarici İşlər Nazirliyinin binası yaxınlığında saxlanılan etirazçıların sayı 26 nəfərə çatıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bəzi media orqanları isə polis rəisi Aram Ovanisyana istinadən bildirib ki, İrəvanda polislə etirazçılar arasında toqquşma zamanı 3 polis yaralanıb. Eyni zamanda xüsusi təyinatlı polis qüvvələrinin arxiyepiskop Baqrat Qalstanyana zərbələr endirdiyi deyilir.